علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا. İslam İnqilabının Məktubu nəşriyyəsinə müsahib edən Fevral, Mart 1982-ci il Qadının Uca Məqamı. İnqilabdan qabaqçı 2-3 10 illikdə Avropa mədəniyyətinin gəlişi səbəbindən ailənin təməli sarsılmışdır. Yəni, ailə doğrudan da İslamda və bizim klassik mədəniyyətimizdə göstərilən prinsipiallığı, dəyəri və əzəməti itirmişdir. Ailə varsa, həyat yoldaşı və ana əsas üzvdür. Bu toplumda qadının çox əsaslı və uca yeri var. Bu səbəbdən ailənin özü, yəni qadın, sual altına düşdüyüdə və sarsıldıqda orada heç bir şey öz yerində qalmır. Bunlar elə mövzulardır ki, üzərlərində doğrudan da çox diqqətlə düşünülməlidir. İslamın bu məsələlər barəsində çox düzgün fikirləri və dəyərli tövsiyələr var. Bu, bizim cəmiyyətimizin qadınlarına inqilab bəxş etdi. Onları cihad səhnəsinə, siyasətə, ölkənin əsaslı quruculuğunda, inqilabın quruculuğunda təsir səhnəsinə daxil etdi. Bu, çox mühüm məsələdir. Və erkən İslam çağından başqa heç bir zamanla müqayisə olması deyil. Qadınların Bədəni İctimai Şurasının üzvləri ilə görüşdə çıxışdan 6 yanvar 1991-ci il Qadının ən təbii və ən fitri işi Evdarlıq, həyat yoldaşını və övladları idarə etmək qadınlar üçün ən təbii və ən fitri işdir. Amma bu iş qadınların elm və mənəviyyat meydanlarında hər hansı bir bacarığını inkar etmir. Ölkənin mütəxəssis qadınları ilə görüşdə çıxışdan 30 noyabr 1993-cü il Keyhan qəzeti Həyat yoldaşılıq və analıq qadının əsas peşəsi Qadının əsas peşəsi həyat yoldaşılıq və analıqdır. Bəzilər elə bilirlər ki, bu qadına hörmətsizlikdir. Qadının görə biləcəyi ən mühüm iş analıq işidir. Düzdür, bəzi yerlərdə qadınların ictimai işləri bəlkə də obyektiv, yaxud yetərli surətdə vacib də ola bilər. Amma istənilən halda xanımlar ictimai fəaliyyətlərini analıq cəhətlərini qorumaqla yerinə yetirməlidir. Onların örnəyi Həzrət Fatimə-i Zəhra olmalıdır. Qadınlarla görüşdə çıxışdan 12 mart 1985-ci il İslam Cümhuriyyəti qəzeti Qadının evdəki fəaliyyətinə keyfiyyət bəxş etmək Sizin işiniz də var, həm də bayırdasınız. Cərrahiyyə əməliyyatı da aparırsınız. Xəstənizi də görürsünüz. Elmi iş də görürsünüz. Layihə də yazırsınız, universitetdə də dərs deyirsiniz. Bunların hamısı öz yerində. Amma evin payını da nəzərə almalısınız. Əlbəttə, evin payında digər bütün məsələlər kimi kəmiyyəti keyfiyyətə qurban vermək olar. Yəni, qadının evdə 24 saat olması kəmiyyətini azaltmağın bir mənası var. Amma o 24 saatı azaltdıqda keyfiyyətini yüksəltsəniz, O zaman başqa bir məna kəsb edəcək. Əgər o işinizin bu məsələyə zərər yetirdiyini görsəniz, onun üçün bir şey düşünməlisiniz. Bu əhəmiyyətli və əsaslıdır. Məcbur qaldıqda isə heç. Bütün məsələlərdə qayda həddindən xaric olan zəruri işlər olur. Mən qaydanı deyirəm. İstisnalarla işim yoxdur.